Salam əziz dostlar, Gömrük Komitəsinin və digər yüksək adiyyəti qurumların qəbul etdiyi qərarlara bəzi həmkarlarımın etirazını gördüm. Mən onlarla razı deyiləm. Əslində bu qərarlar vaxtında və yerində qəbul edilmiş tərəqqipərvər qərarlardır. Bilirsiniz ki, son illərdə bəzi rüşvətxor korrupsioner məmurlar, oliqarxlar ölkəmizdən milyardlarla dolları xarici ölkələrə çıxardırdılar. Nəyin vasitəsilə? Hər bir Azərbaycan vətəndaşı indiyə qədər xarici ölkədən 1500 dollarlıq lüzumsuz mal gətirə bilərdi vətənimizə. Üstəlik də onların ailəsində kiçik uşaqlar vardırsa, onların da hesabına 500 dollarlıq mal gətirə bilərdi. İndi bu məbləğ 1500 dollardan 800 dollara endirilib. Nəhayət ki, oliqarxlar milyardları ölkədən çıxarda bilməyəcəklər. Çünki indiyə qədər onlar o 1500 dollarlıq lüzumsuz malı gətirib çıxırdılar Suraxanı bazarına, bilmirəm Sədərək bazarına, yəqin ki siz də mənim kimi dəfələrlə o piş taxtaların arxasında o məmurları, o korrupsioner oliqarxları görmüsünüz. Bitdi. Milyardlar ölkəmizdə qalacaq. İkinci qərar isə daha gözəldir. Hər bir Azərbaycan vətəndaşı indiyə qədər internet vasitəsilə 1000 dollarlıq lüzumsuz mal sifariş verə bilərdi. Bu məbləğ isə 1000 dollardan 300 dollara endirilib. Afərin. Nə üçün? Daxili bazarı qorumaq üçün, yerli istehsalı müdafiə etmək üçün, bildiyiniz kimi Mingəçevirdə indiyə kimi Kür adlı notebook istehsal olunurdu. Hətta yeni modifikasiyalar, Aras, Girdimançay notebookları, kompüterləri var. İndi onlar necə satılacaqdı? Və yaxud da hər bir vətəndaş ayda bir dəfə 1000 dollar lüzumsuz mal gətirirsə, deməli o mobil telefon da gətirə bilər. Yerli istehsal 5G, 7G, yüksək texnoloji keyfiyyətə malik olan kəpəz, qoşqar mobil telefonlarını kim alacaqdı? Təşəkkür edirik sizə bu qərara görə, yerli bazarın müdafiəsinə görə. Bəzi məsuliyyətsiz insanlar isə deyirlər ki, ümumiyyətlə Azərbaycan gömrüyündə rüsum 36% olması bu çox yüksəkdir. Mən üzümü onlara tutub deyirəm ki, siz heç nə anlamırsınız, biz hər şeydə irəlidə olmalıyıq. Məsələn, Rusiyada gömrük rüsumu 15%, 36% bizdə 15% olar da, 14% Türkiyədə, hətta bəzi Avropa ölkələrində deyirlər ki, 5%, 6% gömrük rüsumu var. Biz isə mən alimlər isə Harvardda, İstanbulda, Washingtonda bizə ağıl öyrədirlər. Deyirlər ki, gömrük rüsumlarını liberallaşdırmaq lazım imiş. 36%-dən 12%-ə, hətta 6%-ə salmaq lazımdır ki, dövriyə artsın, büdcəyə daha çox pul gəlsin. Əziz bu qərarları qəbul edən dostlar, məmurlar, amanın günüdür, nə badə o alimləri dinləyəsiniz. Məncə, əksinə, gömrük rüsumunu 2 dəfə artırmaq lazımdır. 36%-dən 72%-ə artırsaz, daha çox xeyir görər vətənimiz, ölkəmiz və xalqımız da sizə minnətdar olar. Sonda sizə bu ağır yolda əməyinizə görə arzumu bildirmək istəyirəm. Analığımızın olmadığını bütün dünyaya sübut etdiyinizə görə sizə bu ağır işdə uğurlar arzulayıram. Siz isə əziz dostlar, YouTube kanalıma abunə olun, like-ları əsirgəməyin, qoyun bütün Azərbaycan bu videonu görsün. Təşəkkürlər, Tanrı sizi qorusun.